Zirvə verilişində yarım final həyəcanı başlayır. Hər vaxtınız xeyir. 4 komanda yarım finalda mübarizəni davam etdirir və bu 4 komandadan biri zirvəni fəth edəcək. İştirakçı komandalar bunlardır. Tovuz şəhər Elxan Məmmədov adına məktəb və Qazax şəhər 4 nömrəli orta məktəb. Məsəd, əgər Elçindən 4 yaş kiçikdirsə, X-4 olur. O da bərabər 45 vuralın. Bu da Natrum Haşki, PO4 olur. İlk finalçı komandanın adı mayın 8-i. Saat 12:30-da Kəpəz TV-də bilinəcək. Təşkilatı dəstək Gəncə Şəhər Təhsil İdarəsi. Təşkilatı dəstək Bilik Körpüsü.